Azərbaycanla son hərbi münaqişə nəticəsində Ermənistan iqtisadiyyatına 3,5 milyar dolar ziyan dəyib. İqtisadi silahların təhlili və kommunikasiya mərkəzinin icraçı direktoru Vüsal Qasımlı CBC-yə müsahibəsində belə deyib. Bildirib ki, bu ziyan çox ciddi təhlil edilib. Vüsal Qasımlı Azərbaycan işğal olmuş ərazilərində qanunsuz fəaliyyət göstərən xarici investorlara da müraciət edib. Xarici investorlara müraciət eləmişsiniz. Bu müraciətin məğzi nədən ibarətdir? İndiki halda xarici sərmayədarların Ermənistana yatırdığı sərmayələr Ermənistanın militarist iqtisadiyyatını inkişaf etdirmək üçün əlavə bir imkandır. Və Ermənistana yatırılan hər bir dollar investisiya sonradan Ermənistanın Azərbaycan ərazilərini işğalda saxlamasına, Azərbaycana qarşı ekoloji terrorizmi həyata keçirtməsinə, Azərbaycanın dinc yaşayış məntəqələrinin dağıdılmasına və mülki əhaliyə ziyan vurulmasına istiqamətlənir, sərf olunur. Və buna görə də hər bir investor Ermənistan iqtisadiyyatına sərmayə yatırmamışdan əvvəl ilk növbədə biznes etikasını və beynəlxalq hüququ nəzərə almalıdır. Nə qədər biznes etikası və beynəlxalq hüquq imkan verir ki, militarist iqtisadiyyata malik olan Ermənistana rasist siyasət yerdən, faşizmi dövlət ideologiyası halına gətirən bir dövlətə sərmayə yatırılsın. Ona görə də biz investorları çağırırıq ki, Ermənistan iqtisadiyyatına sərmayə qoymaqdan çəkinsinlər. Çünki Ermənistanda əslində qalsa, iqtisadi baxımdan da sərmayə yatırılması düzgün deyil. Çünki bu ölkənin həm tədiyə balansının, həm icmal balansının, dövlət büdcəsinin xroniki kəsiri mövcuddur. Və ölkə bu xroniki kəsirlərə görə yalnız yardımlar, iyanələr, qrantlar, xaricdən gələn pul baratları hesabına dolanır və ölkənin artıq xarici borcu deməli 60% ümumdaxili məhsulun 60%-dən artığını təşkil edir. Dövlətin özünün xarici borcu isə 42,5% ümumdaxili məhsulun və bu region üçün ən yüksək göstəricidir. Yəni Ermənistan iqtisadiyyatının perspektivsizliyi, xüsusən də ki iqtisadi artım tempinin aşağı düşməsi, tədiyə balansının və icmal balansının kəsiri, Ermənistan sərhədlərinin məhdudluğu, Ermənistanın regional nəqliyyat logistika proyektlərindən, layihələrindən kənarda qalması bu ölkəni xarici sərmayə üçün belə deyək ki, çox səmərəsiz, perspektivsiz bir hala gətirib çıxarır və ona görə də biz çağırırıq ki, xarici sərmayədarlar Ermənistan iqtisadiyyatına sərmayə yatırmasınlar. Son mənim, bəs Ermənistanın Azərbaycana qarşı apardığı hərbi təxribatlar həm də onun iqtisadiyyatını çöktürür. Bununla bağlı hansı faktlar var? İqtisadi silahatların təhlili kommunikasiya mərkəzində Ermənistan iqtisadiyyatı və Azərbaycanla Ermənistanın arasındakı sonuncu bu hərbi münaqişə nəticəsində Ermənistan iqtisadiyyatına dəyən zərbə ciddi şəkildə təhlil olunur və bizim hesablamalar onu göstərir ki, Ermənistan iqtisadiyyatına 2 həftə münaqişə ərəfəsində 3,5 milyard dollar ziyan dəymişdir. Və bu ziyanın çox böyük bir hissəsini, təxminən 2 milyard dollarını Ermənistanın hərbi sursat və texnika itkiləri təşkil etmişdi. Bundan əlavə bildiyiniz kimi Ermənistanın işğal altındakı ərazilərdə bütün hərbi infrastrukturuna çox ciddi bir ziyan dəymişdi. Müdafiə istehkamları dağıdılmışdı. Eyni zamanda nəzərə almaq lazımdır ki, Ermənistan hərbi mobilizasiya çərçivəsində 210 min nəfər işçi qüvvəsini, xüsusən də ki, kişi işçi qüvvəsini orduya cəlb etmişdi və beləliklə onlar iqtisadiyyatdan geri çəkilmişlər. Nəzərə alanda ki, Ermənistanın işçi qüvvəsi 910 min nəfərdir. Beləliklə, hərbi səfərbərlik çərçivəsində hər 4 nəfərdən birinin işçi qüvvəsinin müharibəyə cəlb olunması faktı ortalıqdadır ki, bu Ermənistan iqtisadiyyatı üçün ağır başa gələcək. Nəzərə almaq lazımdır ki, Ermənistan işğal olmuş ərazilərdə ordunu geri çəkdikcə, hərbi texnika, sursatın bir hissəsi Azərbaycan ordusunun nəzarətinə keçmişdi və burada da 10 milyonlarla dollar Ermənistan iqtisadiyyatına ziyan dəymişdi və bu münaqişə çərçivəsində Ermənistan onsuz da aşağı olan kredit reytinglərdə daha da aşağı düşmüşdü. Fitch Beynəlxalq Kredit Reyting Agentliyi tərəfindən aparılan hesablamalar onu göstərir ki, reyting BB- səviyyəsindən B+ səviyyəsinə qədər enmişdi və Fitch Ermənistan iqtisadiyyatıyla bağlı o proqnozları verir ki, xarici borc artacaqdır və eyni zamanda tədiyə balansının və dövlət büdcəsinin xroniki kəsiri isə qalacaqdır. Hətta dövlət büdcəsinin kəsiri artıq təsəvvür eləyin ki, Ermənistanın ümumdaxili məhsulunun 7%-dən artığı
səviyyəsinə gəlib çatacaqdır ki, bu çox ciddi bir göstəricidir. Və bütün bu hesablamalarımız yekunda onu göstərdi ki, Ermənistan iqtisadiyyatına 3,5 milyard dollarlıq ziyan dəyib və bu ziyanın qarşısında Ermənistan heç bir halda çıxa bilməyəcək və uzun müddət bu belə deyək ki, ziyanın altını çəkəcəkdir. Və bu ziyanın aradan qaldırılması üçün təsəvvür edin ki, Ermənistan parlamenti dövlət büdcəsinə dəyişiklik eləyib, 3,5 milyard dollarlıq ziyanın qarşısında hərbi büdcə cəmi 80 milyon dollar artırılıb və siz bilirsiniz ki, artıq Ermənistana pulsuz silah-sursat daşınması, mülki təyyarələr vasitəsilə həyata keçirilir ki, əlbəttə bu həmin ziyanın qarşısını ala bilməz və bizdə olan məlumata görə Ermənistanın Hayastan fondu belə deyək ki, Ermənistana yardım eləmək üçün, işğal olmuş ərazilərdəki erməni hərbi hissələrinə yardım eləmək üçün təxminən 100 milyon dollar vəsait toplayıb ki, bu da Ermənistana vurulan zərbə ilə müqayisədə 1.35-ə nisbətidir. Yəni, heç bir halda Ermənistan bu münaqişədən çəkdiyi zərəri qısa müddətdə bərpa edə bilməyəcək və ümumiyyətlə Ermənistan Azərbaycanla resurs müharibəsinə hazır deyil və ona görə də Ermənistanın yeganə yolundan ibarətdir ki, Azərbaycanın işğal olunmuş ərazilərini boşaltsın.